Salam əziz dostlar. Şahsıman hakimiyyəti dövründə Səfəvi ordusunun 70 meydan döyüşü olmuşdur ki, bunların 57-sində Səfəvi Qızılbaş ordusu qalib gəlmişdi, 13 döyüşdə məğlub olmuşdu. Bu videoda da mən həmin 13 döyüş hansı döyüşlər idi ondan bəhs etmək istəyirəm. Şahsıman hakimiyyəti dövründə Səfəvilər ilk dəfə kürdlərə məğlub olub. 1506-cı ildə Xoy və Səlmas arasında Şahsıman qardaşı İbrahim Mirzə, bir də ki, Sar Əli bəy möhürlərinin başçılığı edən Səfəvi ordusu, Kürd Şir Sarım xan ordusuna məğlub olub. Bu döyüşdə İbrahim Mirzə yaralanmış, Sar Əli bəy möhürlər öldürülüb. Bu, Şahsıman hakimiyyəti dövründə Səfəvi ordusunun ilk məğlubiyyəti idi 1506-cı ildə. Bir sonraki məğlubiyyət 1507-ci ildə Şərqi Anadolu'da Ceyhan yaxınlığında olub. Hüseyin Əli bəyin başçılığı elədiyi Qızılbaş ordusu Zülqədər Bəyliyinin Zülqədər bəyin oğlu Sarı Aslanın qoşuna məğlub olub. Şahsıman hakimiyyəti dövründə Səfəvi ordusunun ikinci məğlubiyyəti idi bu döyüş. Bir sonraki məğlubiyyətdə 1508-1509-cu ildə Türklərdən olub. Qızılbaş ordusu 1508-ci ildə İbrahim Mirzə Şahsımanın qardaşının başçılığı altında Ərzincanda o dövrdə Trabzon hakimi olan Şahzadə Səlimə gələcək Türkiyə sultana məğlub olub. Bu döyüşdə İbrahim Mirzə əsir düşür. Bir sonraki məğlubiyyət 1509-cu ildə də yenə Ərzincanda, amma bu barədə mənbələrdə elə də deyilmir. Şahsıman hakimiyyəti dövründə bir Səfəvi ordusunun bir sonraki məğlubiyyəti 1512-ci ildə Güzdivan yaxınlığında olub. Bu yer Özbəkistanda Buxarı yolunun üstündədir. Səfəvi vəziri Nəcmi Sanin başçılığı ilə Qızılbaş ordusu Buxarı hakim olan Ubeydullah xan ordusuna məğlub olub. Bu döyüşdə Səfəvilər 10 minən artıq döyüş edir. Şahsıman hakimiyyəti dövründə Səfəvi ordusunun 3 ən böyük məğlubiyyətindən biri məhz bu döyüş olub. Şahsıman hakimiyyəti dövründə Səfəvi ordusunun 6-cı məğlubiyyəti Murğab yaxında olub, Xorasanda, Əfqanistanda. Hüsən Bəyin başçılığı elədiyi Səfəvi ordusu Özbək sərkərdəsi Bayqu Bahadıra məğlub olub. Bu döyüşdə Bayqu Bahadır özü öldürsə də qoşuna qalib gəlib. Şahsıman hakimiyyəti dövründə Səfəvi ordusunun 7-ci məğlubiyyəti 1513-cü ildə Bağdis yaxında olub. Xorasanda, Əfqanistanda baş verən bu döyüşdə qələbə düşmənləri 4000-li Qızılbaş ordusunun yarısını məhv edib. Həmin vaxtda Qızılbaş ordusu öldürülən məğlubu geri çəkilirdi Gizdivan döyüşündən. Şahsıman hakimiyyəti dövründə Səfəvi ordusunun bir sonraki məğlubiyyəti 1514-cü ildə Astrabat yaxında olub, Şimali İranda, Mazandaran vilayətində. Pirqib bəy Talışın başçılığı ilə Səfəvi ordusu Teymur övladı olan Məhəmməd Zaman Mirzənin ordusuna məğlub olub. Bu, Məhəmməd Zaman Mirzənin müttəfiqi bu döyüşdə Yaka düşmənləri olub Qazı xanın başçılığı altında. Hüseyn ilə Məhəmməd Zaman Mirzə qalib gəldi ilk dəfə. 1500 Şahsıman hakimiyyəti və Səfəvi ordusunun bir sonraki məğlubiyyəti 1515-ci ildə Əfqanistanda Hisar-ı Şadman yaxınlığında olub. Hif Sultan Rumlu Səfəvi sərgəlisi özünün 10 dəfə çox olan Özbək ordusuna Ubeydullah xan başçılığı ilə Özbək ordusuna məğlub olub. 10-cu məğlubiyyət Çaldıran döyüşüdür ki, bu döyüş barədə yəni çoxların bəyəqin ki, hər bir tarixçi bu döyüşdən xəbəri olar. Şahsıman hakimiyyəti Səfəvi ordusunun bir sonraki məğlubiyyəti 1515-ci ildə Kəmişgəzək Ərzincanda Tuncel yaxınlığında olub. Nurali Xəlifov Rumun başçılığı ilə Səfəvi ordusu Bıyıqlı Mehmet Paşa'nın başçılığı ilə Osmanlı ordusuna məğlub olub. Bu döyüşdə Səfəvilər döyüşlərdə 12 dəfə düz az olub. Nurali Xəlifov Rumlu özü bu döyüşdə öldürülüb. Şahsıman hakimiyyəti Səfəvi ordusunun bir sonraki məğlubiyyəti yenə Türkiyə arasında olub. Kosyesar Mardin yaxınlığında Qaraxan ustasının başçılığı Səfəvi ordusu Bıyıqlı Mehmet Paşa'nın ordusuna yenə məğlub olub. Bu döyüşdə Qaraxan ustasının özü öldürülüb. Nəhayət Şahsıman hakimiyyəti dövründə Səfəvi ordusunun 13-cü məğlubiyyəti 1516-cı ildə yenə türklərdən olub. Sinar yaxınlığında Şimali İraqda Çuxas Sultan bir də Yecan bəyin başçılığı ilə Səfəvi ordusu Bədir bəy və Seyid Əhməd bəy bir də Mevahib Çələbinin başçılığı elədiyi Türk ordusuna məğlub olub. Şahsıman hakimiyyəti dövründə Səfəvi ordusunun 13 məğlubiyyəti olub ki, bunlar da bu bəhs etdim bu 13 videodakı bu 13 döyüş olub. Dinlədiyiniz üçün çox sağ olun.